Qadın ildə 7 dəfə aşiq olur. Onlardan 6-sı qiyafə ilə tuflidir. İqaz xəbər verir ki, bu sözləri müğənni Nigar Cəmal Instagramda yazıb. Dərin sinə dekolteli və yarıqlı qara libasla fotosunu paylaşan sənətçi ideal bədən quruluşunu sərgiləyib. Qadın kişi münasibətləri humanistik tərzdə ifadə etməyi sevən ulduz daha sonra onlar arasındakı fərqi göstərib. Qadın kişidən onunla seçilir ki, addımlarını deyil, ancaq yerişini düşünür.